Azərbaycan Xarici İşlər Nazirliyi 4 aprel Beynaxaq Mina Xəbərdarlığı Günü ilə bağlı bəyanat yayıb. Xarici İşlər Nazirliyi Azərbaycan işğaldan azad edilmiş ərazilərinin Ermənistan tərəfindən kütləvi minalanması və Ermənistan hökumətinin bölgənin təhlükəsizliyini təmin etmək üçün mina yerləri ilə bağlı məlumatı bölüşməkdən imtina etməsindən qaynaqlanan təhlükə ilə bağlı ciddi narahatlığını bir daha bəyan edir. Bəyanatda qeyd olunur ki, Azərbaycan azad edilmiş ərazilərinin kütləvi minalanması problemi ilə üzləşmişdir və bu münaqişədən sonrakı dövrdə həm hərbi, həm də mülki şəxslərin həyata təhlükəsi və yaşayış imkanları üçün ciddi təhlükədir. Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin təxminən 30 illik işğal dövründə Ermənistanın bu ərazilərə məqsədnəşəkildə minalar yerləşdirməsi Azərbaycan hərbiçiləri və mülki vətəndaşlar arasında çoxsayda itkiyə səbəb olub. Azərbaycan silahlı qüvvələrinin əks hücum fəaliyyətlərindən sonra məcburi geri çəkilmə mərhələsində də Ermənistan Azərbaycan tərəfinə mümkün qədər ziyan vurmaq və evlərinə qayıdacaq mülki əhaliyə əlavə maneələr yaratmaq üçün məqsədnə şəkildə həmin ərazilərdə kütləvi şəkildə minalar yerləşdirib. Ermənistan beynəlxalq öhdəliklərini açıq şəkildə pozaraq minalanmış ərazilərin yeri barədə məlumatı təqdim etməkdən imtina edir. Bu beynəlxalq humanitar hüququn ciddi şəkildə pozulmasını Xarici İşlər Nazirliyi nəzərə çatdırır ki, 10 noyabr 2020-ci il tarixində Azərbaycan, Ermənistan və Rusiya liderləri tərəfindən Ermənistan-Azərbaycan arasındakı bütün hərbi əməliyyatlara son qoyulduğunu elan edən üçtərəfli bəyanat imzalandığı vaxtdan bu günədək işğaldan azad olunmuş ərazilərimizdə mina partlaması nəticəsində aralarında 14 nəfərin mülki şəxs olmaqla 20 Azərbaycan vətəndaşı ələk olub. Eyni zamanda digər insanları qorumağa çalışan Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Mina Agentliyi cəsur əməkdaşları da daxil olmaqla 85 vətəndaşımız ağır yaralanıb. Bu ərazilərin kütləvi minalanması Azərbaycan hökumətinin başlattığı bərpa və yenidən qurma planlarının həyata keçirilməsinə ciddi şəkildə mane olur. Ən əsası da bu yüzlərlə məcburi köçkünün öz evlərinə təhlükəsiz və layiqli şəkildə qayıtmaq kimi ayrılmas hüququnun həyata keçirilməsinə mənfi təsir göstərir. Təxminən 30 ildir ki, evlərindən didərgin düşmüş ailələr, ərazilər minalardan təmizlənmədiyi üçün hələ də təhlükəsizlik şəkildə öz evlərinə geri dönə bilmirlər. Ermənistanın Azərbaycan torpaqlarını qanunsuz şəkildə işğalı dövründə, hətta bu torpaqlardan çıxmağa məcbur edilən zaman, həmin ərazilərinə məqsədli şəkildə minaların yerləşdirilməsi etnik təmizləməyə məruz qalmış 100 minlərlə azərbaycanlının öz torpaqlarına qayıtmasına və bu insanların fundamental hüquqlarının həyata keçirilməsinə maneə olmaq və mümkün qədər çox insanın lüzumsuz əzab çəkməsinə nail olmaq istəyən ermənistanın niyyətini açıq şəkildə nümayiş etdirir. Ermənistanın bu davranışı regionda sülh, təhlükəsizlik və əməkdaşlığın reallaşdırılmasına başlıca əngəl olmaqdadır. Azərbaycan dəfələrlə beynəlxalq ictimaiyyəti Ermənistan tərəfindən basdırılan minaların insanların həyatını itirməsinə səbəb olması faktını qınamağa çağırıb. Biz minaxabədarlığı günündə müraciəti bir daha təkrarlayır və beynəlxalq ictimaiyyəti Ermənistanın beynəlxalq öhdəliklərini pozmasına O cümlədən məqsədli şəkildə minalar yerləşdirmək siyasətinə, məcburi köçkünlərin doğma torpaqlarına qayıtmasına mane olmasına və minaların yeri barədə məlumatı təqdim etməkdən imtina etməsinə göz yummamağa çağırırıq. Biz Ermənistanın beynəlxalq hüquq qarşısında tutduğu öhdəlikləri və insan həyatını qorumaqla bağlı mənəvi borcunu yerinə yetirməsini tələb edirik. Azərbaycan sülhü və cavabdehliyi təmin etmək üçün bütün mövcud və lazımi hüquqi tədbirləri görəcəkdir.